2 fevral Azərbaycan Gəncləri Günü münasibətilə Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsi və Qızıl Aypara Cəmiyyətinin şəhər bölməsinin birgə təşkilatçılığı ilə Sumqayıt Şəhər Heydər Əliyev Mərkəzində bədii əyləncəli bayram tədbiri keçirilib. Tədbirdə ictimai fəal, həmçinin müxtəlif sahələrdə könüllü fəaliyyət göstərən gənclər iştirak edib. Baş İdarənin rəisi Elgün Hümbətov və Qızıl Aypara Cəmiyyətinin Sumqayıt Şəhər Bölməsinin sədri Mətanət Məhərrəmova tədbirdə çıxış edərək 2 fevral Gənclər Gününün tarixi əhəmiyyətindən, əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan və ölkə başçısı İlham Əliyev tərəfindən uğurla davam etdirilən dövlət gənclər siyasətindən, şəhərimizdə gənclərə göstərilən diqqət və qayğıdan, yaradılan şəraitdən danışıb, iştirakçıları Gənclər Günü münasibətilə təbrik ediblər. Daha sonra baş idarənin nəqliyyat könüllüləri devizi altında təşkil etdiyi maarifləndirici aksiyada uğurla iştirak etmiş gənclərə sertifikatlar, o cümlədən 2018-ci il ərzində fəal olan gənclərə və idarə müəssisələrə fəxri fərman və hədiyyələr təqdim olunub. Bu günü qeyd etməkdə məqsəd il ərzində bizə qoşulan könüllüləri mükafatlandırmaq, onlara şənliyini təşkil etmək, onları diqqətdə saxlamaq. Bildiyiniz kimi, möhtərəm Prezidentimiz Respublikamızda gənclərə çox böyük diqqət yetirir. Gənclərin fəaliyyətindən hər zaman biz də yararlanırıq, həm tənha kimsəsiz qocalarımıza qulluqda, həm fövqəladə hallar zamanı çevik mobil dəstədə, şəhərimizdə möhtəşəm quruculuq işlərində, abadlıq işlərində gənclərimiz təbliğat xarakterli tədbirlərdə çox fəal iştirak edirlər. Bugün isə onların günüdür, biz onları təbrik edəcəyik. Tədbirin bədii hissəsində gənclərin ifasında maraqlı şeir, musiqilər səsləndirilib, viktorina müsabiqələri təşkil olunub, tədbir əyləncəli bayram tədbiri ilə davam etdirilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.